أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Elə oradaca Zəkəriyya Rəbbinə dua edərək dedi, Ey Rəbbim, öz tərəfindən mənə pak bir nəsil bəxş et. Şübhəsiz ki, sən duaları eşidənsən. O, mehrabda durub namaz qılarkən, mələklər onu çağırdılar. Allah səni, Allah tərəfindən olan kəlməni təsdiq edən, qövmünün ağası nəfsinə hakim və əməli salihlərdən bir peyğəmbər olacaq, Yəhya ilə müjdəliyir. O dedi, Ey Rəbbim, qocalıq məni haqladığı vaxt, zövcəm də sonsuz ikən mənim necə oğlum ola bilər? Allah dedi, Allah beləcə istədiyini edər. Zəkəriyyanı, Yəhyanı, İsanı və İlyası da hamısı əməli salihlərdən idilər. İsmaili, Əliyəsəni, Yunusu və Lutu da hamısını aləmlərdən üstün etdik. O dedi, Ey Rəbbim, zövcəm sonsuz bir qadın ikən, özüm də qocalığın son həddində olduğum halda mənim övladım necə ola bilər? Mələk dedi, bu belədir, lakin Rəbbim buyurdu, bu mənim üçün asandır. Axı əvvəlcə sənin özünü də sən heç bir şey deyilkən xəlq etmişdim. O dedi, Ey Rəbbim, mənim üçün bir əlamət müəyyən et. Allah buyurdu, Əlamətim budur ki, sən sağlam ikən, üç gecə adamlarla danışmayacaqsan. O, mehrabdan öz qövmünün qarşısına çıxıb, onlara işarə ilə başa saldı ki, səhər axşam Allaha təriflər deyin. Yəhyaya da, Ey Yəhya, kitabdan möhkəm yapış deyə vəhy etdik. Biz ona uşaq ikən hikmət bəxş etdik. Üstəlik, öz tərəfimizdən bir şəfqət və paklıq da bəxş etdik. O, müttəqi idi. Həm də ata-anasına qarşı qayğıkeş idi. Lovğa və asi deyildi. Doğulduğu gündə, öləcəyi gündə, yenidən dirildiləcəyi gündə ona salam olsun. Biz onun duasını qəbul etdik, ona Yəhyanı bəxş etdik və zövcəsini ona uşaq doğmağa qadir etdik. Həqiqətən onlar yaxşı işlər görməyə tələsər, ümid və qorxu ilə bizə yalvarardılar. Onlar bizə müt'i qullar idilər.